Salam hörmətli Azərbaycan xalqımız, hörmətli millət. Baxın görün, bu oğraş nə deyir? Oy ləkələsinlər, oy yalan uydurma yaysınlar, bizə yapışmır. Əsas odur ki, biz ləyaqətlə öz həyatımızı yaşayalım. Ləyaqətli insanlar kimi, vətənə bağlı insanlar kimi, mərd insanlar kimi yaşayaq, vuraq, yaradaq. Bütün yad qüvvələrə cavabımızı verək və öz inkişaf yolumuzu davam edək. Gördünüz də, eşitdiniz də, mən yəni ki, bu bunun çıxışıdır ki, biz yəni ki, ləyaqətli yaşamalıyıq, biz nə qədər bizə şər atırlar atsınlar, ala bu qədər də peysər, bu qədər də uğraş olasan, bu qədər də alçaq olasan ki, bu sözləri deyəsən, gözünlə görüb götürən bir qeyrət olasan. Ay kızının o gəlinin ağzında onun bunun şeyi prosta mampası kimi soğurur. Kim geldi yanına, kim yaxınlaşdı, ağzına alır, çalır. Azərinki, nə bilim Sanyanınki, İvanınki, Andreyinki, da Negrinki, kiminki geldi bunun gəlinin ağzındadır. Bu qeyrətdən danışır. Belə gicdillaqdan qeyrətli prezident ola bilər. Ailəsi fahişə, qəhibə olan bir dövlət başçısı ola bilər. Yeryüzündə bir dənə mənə bir dövlət başçısı göstərin ki, onun qızının haqqında, gəlinin haqqında, arvadı haqqında belə bir biabırçılıq üzə çıxsın. Bu hələ də sırtıq moça kimi yapışıb kreslodan əl çəkmir. Mını da qoruyanlar mının tayıdır. Bax sizə 100% deyirəm mən. Mının istəyir Əlin Ağayev olsun, Kamran Əliyev olsun, Vilayət Eyvazov olsun, Bəylər Əyyubov olsun, o biri Poxlar olsun, Fuad Ələskərov olsun, Kemaləddin olsun, qeyri başqaları bu dövlət aparatında oturanların hamısı mının kimi gözü ilə görüb götürən olur. Gələsən İlhamın qabağında Alonanın ağzına verəsən, deyəcək ki, abala mampasıdır soğurur bu. Heç kim şey eləməyibdir bunu. Uğraşdığın kriminal toçkasının dərəcəsinə baxın ha. 52-54 milyonluq Azərbaycan xalqına başçılıq eləmək istəyən uğraşdığına siz baxın. Belə şeyə dözərlər. Bu gərək bu haqq hesab çıxan kimi, mehman bunu qoyan kimi bu gərək istefa verməlidir. Arvad uşağını da götürüb çıxıb getməlidir gəlini ilə bərabər. Amma bu gör nə edir, bu hələ hayasızlıq eləyir, çıxış eləyir ki, ala mən qeyrətli adamam. Bunun da trolları dedi ki, hə də nə olsun, belə qabaq olub da, bu da keçmişdə olub da. Ala necə yəni olub ala? Gicdillah, ay amcıq İlham Əliyev. Sən bilmirsən kişilik nə deməkdir, sən qeyrət bilmirsən nədir, sənin kimi oğraş Azərbaycanı idarə edə bilməz. Ona görə deyirəm ki, ay millət, hamı döyüşə hazırlansın. Təşkilatlanmanı nəyə görə biz sizə neçə illərdir deyirik? Təşkilatsız cəmiyyət ölümə məhkumdur. Çünki siz təşkilatsız qalxsız ayağa 5 nəfər oradan, 3 nəfər buradan, 1 nəfər oradan, 2 nəfər vurub hamımızı dağıdıb məhv edəcəklər. Başa düşündü, ona görə deyir ki, təşkilatlanmaq lazımdır. Qabildir, Elşaddır, Zəki kişidir, Manafdır, Orxandır, Əloğuzdur, necə deyərlər, Mirzəlidir, Turaldır. Mən də hamısını durub adlarını çəkmir. Qeyri başqaları da var da. Bəziləri istisna olmaqla, bəzi 200 tərəfli oynayan oğraşlar da var, onları demirəm. Yəni sizi təşkilatlanmağa nəyə görə çağırırıq? Ona görə ki, təşkilatlı olan vəziyyətdə biz bunların ağzında cırarıq, ağzına da verərik. Bütün evlərini, eşiklərini əllərindən alarıq. Bütün hərbiçilərin, necə deyərlər, bizdən bir yerdə iştirak edən hərbiçilərdir, MTN işçilərdir, prokurorlardır, Daxili İşlər Nazirliyindən bizlə bərabər bu işdə iştirak edənlərin pulu da veriləcək, evi də veriləcək, maşın da veriləcək, iş də veriləcək və Azərbaycanın inkişafında yeni təsərrüfatların əmələ gəlməsində, kənd təsərrüfatının artmasında, maldarlığın artmasında, icra hakimləridir, bələdiyyələrdir, bunların hamısını biz bərpa eləyəcəyik. Yeni yüngül sanayi, necə deyərlər, ağır sənaye, yəni ki, bütün hər şeyi bərpa eləyəcəyik. Dövlətimizi təzdən quracağıq. Bizim dövlət deyəndə Azərbaycan xalqıdır. Dövlət bu hakimiyyət deyil. Hakimiyyət bir qrup adamdır. Gəlir, məsələn biz də bir qrup adamıq. Gəlirik, yəni ki bu hakimiyyəti, dövləti bərpa eləməyə və sistemi dəyişməyə. Başa düşün. Bunun arxasında dayanan bütün Yahudi lobisinə deyirəm ki,
Azərbaycanın dövlətçiliyin quruculuğunda, yeni inkişafında bütün adlarını çəkdiyim yəni ki yüngül sanayi, yeni texnologiyaların çevirməndə sizin də iştirakınız ola bilər. Siz də iştirak edə bilərsiniz bizlə bərabər. Ancaq bu sistemi biz sındırmalıyıq, bu sistemi biz yox eləməliyik. Başa düşürsünüzmü? Elşad sizə dəfələrlə göstərir ki, Avropada yaşayış, sərhədi necə keçirlər, necə dolanmaq olur, necə iş açmaq olur, sərbəst biznes eləmək olur. Qabil də nə deyir? Deyir ki, biz sistemi dəyişməliyik, mən dövlət başçısı olmalıyam. Ən əvvəl qabil dövlət başçısı olanacan təmizləmə işi gedəcək. Təmizləmə işi gedəndən sonra bəli qabil öz namizədliyini verəcək dövlət başçılığına. Biz Məmməd Əmin Rəsulzadənin, Əbülfəz Elçi bəyin buraxdığı səhvləri buraxmamalıyıq. Yəni bunu siz dərk eləməlisiniz, bunu siz başa düşməlisiniz ki, Məmməd Əmin Rəsulzadə o səhvi buraxdı, Sovet hökuməti girdi. Yəni bunu dərindən fikirləşin. Əbülfəz Elçi bəy deputatların üstünə düşdü, kimə rüşvət verdi, kimisini yəni razı saldı, kimisini deylədi. Rusiyanın general polkovniki Heydər Gorbagor Əliyev gəldi. Və o gündən bu günəcən görürsünüz başımıza nə gəlir, hansı oyunlar gəlir, nə qədər bizim jurnalistlərimiz, xanımlarımız, ailələr dağılır. Baxın da sizə dəfələrlə barədə söhbətlər edirəm ki, baxın görün ki bizim başımıza nə olur. Ona görə hamı döyüşə hazır olsun. Döyüşə hazır olmaq üçün fitil də hazırlamalısınız, içini tərkibini mən sizə dəfələrlə demişəm, bir də deyirəm, benzindir, salarkadır, maşın yağıdır, 72 sabundur, toz kimi elib onun üçün qatırsınız ki, həmin döyüş vaxtı onların üstünə atanda alov tutsun, su da töksələr sönməyəcək o. Başa düşürsünüzmü? Yabadır, qılıncdır, kim silah ala bilir silahdır. Onu əlində eləsin. Ondan əlavə hərbidə olanlar, xalqla bərabər siz olmalısınız. Bu qəhrəmanlıq olacaq, bu xalqın xilası olacaq, bu Azərbaycan torpağının xilası olacaq yad ellilərdən. Bunlar çünki kökləri bilinməyən biz onları indi erməni deyirik, Yezid deyirik, Cındır deyirik, Oğraş deyirik. Gör bu Oğraş çıxış edir ki, biz yəni ki biz nə qədər bizə şər atar. Sənə şər atanın lap atasına nəhlədir, onu da yalandan deyənin var yoxuna nəhlədir. Allahın və bütün mələklər lənət olsun sizin kimi alçaqlara. Bu boyda cürbəcür şeylər ağzında oynayan bir gəlini sən gətirirsə Azərbaycan letçi. Oğlundakı petuğun biridir, sofskadır, sorur özdən. Başa düşün da millətdə. Dözmək olmaz belə şeyə. Hamı üsyana hazır olsun, amma üsyanı bir dəfə eləməliyik, qalib eləməliyik. Mən dəfələrlə demişəm ki, bu rejimi 40 dəqiqə həbs eləmək olar. Həqiqətən də bunun planı var. Amma təşkilatlanmaq lazımdır. Təşkilatlansız sizə tapşırılan nə əmrlər biz tərəfdən olacaqsa onu həyata keçirsiniz, bunlar hamısı məhv olacaqlar. Başa düşürsünüzmü? Ona görə də mən yenə də deyirəm ki, hamı hazır olsun döyüşə. Bu cürünə oğraşlara qulaq asmayın. Bu cürünə fakələrə qulaq asmayın. Biz elə bir sistem yaradacağıq ki, orada fakələr də rahat yaşayacaq, petuqlar da rahat yaşayacaq, polislər də yaxşı məbacib alacaq, hərbiçilər də ən yaxşı maaş alacaqlar, sərhəd zonalarda olanlar hamısı gözəl dolanacaq. Məni düzgün başır, sərbəst biznes olacaq. Yəni elə belə biz sizə bu sözü demirik, bu sistemi sındırıb dəyişmək lazımdır. Bütün Yahudi lobbisinə deyirəm ki, bu işdə bizə siz yardımcı olmalısınız, bunun arxasında durmamalısınız, buna köməklik eləməməlisiniz, necə ki Amerikada elədiniz, bunu eləməyin. Çəkilin bundan. Sizin də Azərbaycanda qazancınız olacaq, həm güneydə, həm quzeydə. Yəni buna arxain ola bilərsiniz və rahat həyat qurasınız. Başa düşün. Məni düzgün başa düşün. Ona görə 50 obalı, bütün Bakılarıma da deyirəm, hamı döyüşə hazır olsun. Bütün Bakıda olan nə ki boş evlər var, hamısı paylanacaq. Nə ki maşınlar var, paylanacaq. Pullar sizə veriləcək. Ona görə döyüşə hazır olun. Ruhdan düşməyin. Başa düşdünüzmü? Bu qəhbə aləni məhv eləməliyik. Bu qəhbə aləmin sistemini məhv eləməliyik. Başa düşürsünüz? Qətiyyən əsər əlamət qalmamalıdır bunlardan. Bax buna hazır olun. Çağırışımıza hazır olun. Qabil, Elşad, mən və bizim əqidə qardaşlarımız hamısı sizi buna çağırır və biz də ancaq irəli Qabillə irəli və ruhdan düşməyin. Öpürəm hamınızı qəlbən. Allah əmanəti, Allah əmanəti.